Son vaxtlar ölkədə olan sosial çətinliklər bəzi insanları baxıcı ekstrasens falçılara müraciət etməyə vadar edib. Təbii ki, bu peşə sahiblərinin xidmətləri isə həmişə müzakirə mövzusu olub. Daha çox isə tənqid atəşinə tutulur. Kanal 13 olaraq tanınmış xiromant, psixoloq Vahid Məcidovla görüşüb məsələ ilə bağlı fikirlərini öyrəndik. Bəs görəsən, elmə məntiqə söykənən xiromant elmi bu cür məsələlərə necə yanaşır? Bilirsiniz, xiromantiya əslində elmdir, yəni onun kökü çox uzaq minilliklərə hətta gedib çıxır və mükəmməl alimlər, filosoflar, dahi insanlar istər xiromantiya ilə, istər numerologiya ilə, yəni əbcəd elmi ilə məşğul olublar. Təbii ki, xiromantiyadan da, əbcəd elmindən də hər tərəfli digər sferada olan insanlar da onu həm baxıcılıq kimi də istifadə etmişlər, edirlər də. Amma əsasən o elmdir. Yəni, çünki var fizioqnomiya insanın üzü ilə, sifət nahiyyəsi ilə bağlı, sadəcən onun xarakterini, xüsusiyyətini, keyfiyyətlərini aşılamaq olur, öyrənmək olur. Xiromantiyada insanın əlinin formasıdır, içindəki cizgilərdir, işarələrdir. Onlarla bağlı məlumatlar verir insanın kəmiyyət və keyfiyyət cəhətdən psixoloji durumunu, bacarıqlarını, hətta orada xəstəliklərə qədər işarələr var, maddi vəziyyətini, həvəsini, yəni hansı peşə sahəsinə daha çox maraq göstərə biləcək qədər məlumatlar var. İstər, deməli, belə deyək də, doğuluş dövründən, dönəmindən başlayaraq, bütün ömrü boyu ola biləcək işarələr var. Əslində, tarixi mənbələrdən də məsələn, var və göstərilir ki, xiromantiya, belə deyək də, əl insanın güzgüsüdür. Yəni, biz onu necə istəsək, araşdıra bilərik. Oradakı hər bir insanın öz əlinin forması var. Yəni, mümkün deyil ki, o forma cəhətdən və yaxud da oradakı işarələr cəhətdən insanlar xarakter cəhətdən bir-birinə oxşasın. Ona görə mən çoxdan bu işlə məşğulam və həvəsim də var. Bir çox insanlara köməkliklər etmişəm, onlara yollar göstərmişəm, nə mənada yollar göstərmişəm. Məsələn, insan tutaq ki, mənə müraciət edir, mən onun artıq onun əl vasitəsində psixoanaliz edirəm. Hər fərdin özünə məxsus xüsusiyyəti və keyfiyyətləri var. Yəni, biz onu araşdırırıq. Yəni, məsələn, tutaq ki, bir insanın yerişinə baxırsan, hətta ona artıq bir fikir yürütmək olur. Onun danışığına, onun jestlərinə, hətta saçının daranmasına qədər. Burada hamısı bunlar insan haqqında məlumat verir. Gözlərinin forması, baxışlar, insan haqqında məlumatdır. Əl özü də elədir. Bu da bizə məxsusdur. Və bizim özümüzdən danışır. Bizim əlimizin içindəki cizgilər, xətlər, əlimizin forması, modeli hərənin özündən, fərd halında özündən danışır, məlumat verir. Doğuluşdan əgərsə, tutaq ki, hansısa bir özəq varsa, onun ümumi bir formasını göstərir. Təbii ki, dəyişmək o deməkdir ki, bizim təhsilimiz, elmimiz, mədəniyyətimiz, tərbiyəmiz, İstər ailə tərbiyəsi, istər məktəb tərbiyəsi, cəmiyyət formalaşdırır insanı. Mənfi tərəfə də formalaşdıra bilər, müsbət tərəfə də formalaşdıra bilər. Biz özümüz özümüzü həm dərk edirik, həm inkişaf elətdiririk. İstər mənəvi cəhətdən, istər digər cəhətlərdən. Orada o zaman insanın əlində xüsusi cizgilər yaranır. Məsələn, bir cizgi ola bilsin ki, bir müddət sonra, 3 ilin ərzində dəyişə bilir. Baş xətti burada nə deyir burada sizdə? Baş xətti burada sizdə 2 dənə, əslində burada baxın, belə bir şey çəkdim, işarə. 2 dənə 3 bucaq alındı. Bu nə deməkdir? 2-3 bucaq demək, o deməkdir ki, sizdə əslində qanunda 2 təhsil ola bilər. Başa düşürsünüz. Və 2 təhsilin özü də tamamlanmış haldadır. Amma əgər bu üç bucaq yarımçıq olsa, təhsilin biri tamamlanır, biri isə mütləq vacibdir sizə deməkdir. Burada baş xətti,
sizdə qırıq olmadığına görə, deməli sizin düşüncələrinizdə elə bir problem yoxdur. Sizin münasibətlərinizdə problem var. Prinsipallığınız, hikkəniz sizə maniçilik törədir. Amma ümumilikdə bu əl cəld insanın əlidir. Burada bir balıcı, bax buradakı xüsusiyyət nədir? Fantaziyalar, amma narahatçılıqlarınız. Çox narahatçılıq keçirirsiniz. Bu uşaqlıqdan gələ bilər. Bu uşaq vaxtı ailədə ola biləcək müəyyən problemlər indi də sizin düşüncələrinizdədir. O mənanı verir. Sonra digər cəhətdən. Bu sizin, baxın, belə bir işarə gəldi. Orada da belə bir xət yarandı. Gözünüz vilkalı bir xət. Atsız barmağın altında. Bu nə deməkdir? Siz məşhur deyilsiniz, amma məşhur olmaq arzusuna yaşayırsınız. Buradakı xət sizin pul itkiniz olub deməkdir. Bu xüsusiyyətdir. Amma bu vilka məşhurluq işarəsidir. Sağ əldə bu təkrarlansa, deməli siz məşhur ola bilərsiniz deməkdir. Yox, sağ əldə təkrarlanmasa, deməli arzu kimi qalır. Baxın indi, digər bir cəhətdən. Bu, niqah xəttidir. Amma burada çox maraqlıdır ki, burada iki dənə niqah xətti var. Sağ əldə nə verir? Sağ əldə sizdə xətlər biraz tünç rəngdədir. Bu sizin emosiyanızdır. Biraz ürək nəbzi yüksəkdir. Cavanlıqla da bağlı ola bilər. Emosional olduğunuzu görə də bağlı ola bilər. Ürək xətti burada xeyli uzanır. Deməli, çox danışan, çox sual verən adamlardan hesab olunursunuz. Normal cəhətdir. Ümumi bir dənə yekə, bir dənə üç bucaq düşür. Deməli, siz həm təhsildə, həm sənətdə irəli gedəcəksiniz deməkdir. Onun içində bir dənə üç bucaq var. Yeni sənədləşmələr, yeni əlavə olaraq təhsil olmasa da müəyyən sertifikatlaşmalar, müəyyən bununla bağlı irəliləyişlər göstərir. Bu həm də işin genişlənməsi hesab olunur. Buradakı xətlər kaprizli adam olmağınıza baxmayaraq, bunlar həm də səyahətlərdir, səyahət xətləridir. Ola bilsin ki, indi məsələn, karantin dövrüdür, sərhədlər bağlıdır, o qədər baş verməyə bilər. Amma ümumi halda bu sizin əlinizdə var. Bəlkə də gələcəkdə bu siz üçün mükəmməl rol oynaya bilər. Məsələn, başqa dövlətlərdə iş qura bilərsiniz, hansı bir müqavilələriniz ola bilər, onlar uğurlu olacaq. Ola bilsin ki, sizin sənətinizlə bağlı sizdə çoxlu səyahətlər, yollar olsun. Onların hamısı uğurludur. Niyə? Buradakı işarələrə görə. Buradakı işarələr artıq ondan xəbər verir. Burada iki dənə belə uğul deyirlər buna. Üst-üstə belə işarə düşür. Sanki belə deyək də quş göydə uçur. Baxın indi. Bu gələcək işarələrdir. Məsələn, gələcək necə? Tutaq ki, 33 ilə 43 yaş arası təxminən baş verə biləcək bir işarətdir. Bunlar bir mərhələ, 9 ilin ərzində bir cürə sizin hörmətiniz, təzədən növbəti 9 ildə ikinci dərəcəli hörmətiniz olacaq. Deməli, siz daha hörmətli, daha mükəmməl olacaqsınız. Bu gələcəkdən xəbər verir. Baxın indi, bu ömür xəttidir. Burada biraz yarım dairədir. Deməli, siz daha səbirli, daha təmkinli olacaqsınız. Zaman keçdikcə, yaş keçdikcə, təcrübə əldə etdikcə, sizin də xasiyyətiniz, münasibətləriniz daha əla olacaq, daha yerinə düşər olacaq və sizi qane edə biləcək bir mərhələyə gətirib çıxardacaq. Bu, həm evdə tənzimləmə gedir, həm işdə, həm sizin insanlarla olan münasibətlərinizdə. Ona görə ömür xətti yarım dairə üçün. Bu, sizin uğurunuzdan xəbər verir. Burada uzun bir dənə əlavə olaraq, baxmayaraq ki, üç bucağın bitkinidir. Bu, həm də həyət evindən bir işarədir. Yaxşı, mükəmməl bir həyət evinin gələcəkdə olduğundan xəbər verir. Bu, onun işarəsidir. Baxın, indi burada.
Biz de burada da böyle kölge havında vilka var. Yine de diğer tarafdan bir tane tezden xat kesir onu. Demeli bu borcla olan, pulla olan problemdir aslında. Burada kesici xatlar var. Bu kesici xatlar ise sizin hemen bu pulla bağlı gerginlik yaşadığınızdan haber verir.